Mən Atabay Faybek Data Learning Center'da video montaj kursunda okuyman. Video montajda okusam eldeyim, video montaj sahasında özüm kızıkıp, şugulant görgen mən. Bere gəndi Premiere Pro'nu kırkıp, taxlap zötülədi. Onda öz izəm yaratsanız boladdan kadrlanan. İki ayda kamera, operatorluq əsası. Kamerala, stabilizatorla bilən danışdıq. Hazırəcə 12 il üskünələn işlət gördük. Nastroyka kılışını öyrəndik. Nöldən nastroyka kılışını öyrəndik. Hazırda 3-cü ayını okutdurmuş. Hazırda algebra, ingilis dili fənlərindən podkursant yalanamam. Özüm Əl-Xarəzmi liseyində okuyman. Matematik yönəlişi boyunca. Hazırsa kəmçilik yox. Dərslər zor ötdürtdü. Əvvəlcəyə Qaraqanda özgəriş yaxşı.